Salam dəyərli Azərbaycanlılar, hər vaxtınız xeyir olsun. Bugünkü qonağım Rahim Şəliyevdir. Rahim bəy, ümumən Qafqazda azsaylı xalqlar haqqında məqalələr yazır, özü Amerikada yaşayır, talışdır və bizə Azərbaycanda talışlara qarşı olan repressiyadan, o cümlədən Gürcüstanda Azərbaycanlara qarşı olan repressiyadan, ümumiyyətlə bu məsələlər haqqında öz fikirlərini bildirəcək. Rahim bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Çox sağ olun. Ümid edirəm ki, təqdimatım yetərlidir. Əlavəniz varsa, edə bilərik yenidən. Hər şey yerindədir. Əsas elədiyimiz söhbətdir, təqdimat o qədər vacib deyil məncə. Bəli. Rahim bəy, məsəl üçün, mən bir həftə öncə təqribən Zabil bəylə bir müsahibə etdim, o Azərbaycan talışları haqqında, talışların başına gətirən müsibətlər haqqında öz fikirlərini bildirdi. Hətta orada bildirdi ki, adi bir bayrağa görə bir talışa 9 il həbs cəzası da vermişdilər. Siz necə fikirləşirsiniz? Azərbaycanda talışların azadlığı, onlara olunan hörmət, dillərinə qarşı saygısızlıq, yəni bunun kökündə nə dayanır sizcə? Əgər hadisələrin tarixi kökünü axtarırıqsa, bu Sovet dövründə başlayır. Bunu ilkin başlanğıcı 1936-cı ildə start götürüb, hansı ki repressiyalar dövründə başlamışdı. Bundan öncə Sovet hökumətinin fərqli yanaşması olub, milli azlıqlarla bağlı, ümumiyyətlə xalqlarla bağlı. Yəni, bütün xalqlara azadlıq, həmin dövrdə çoxlu dillərdə, yəni müxtəlif dillərdə, SSR-dəki demək olar ki, ən kiçik dillərdə belə kitablar nəşr olunurdu, məktəblər vardı, həmçinin talış məktəblərdə. Amma 1936-cı ildən sonra Stalinin artıq tam gücə yiyələnməsi, özünün qənaətincə reformlara başlaması buna gətirib çıxartdı ki, yekunda 15 milli xalqın olmasına qərar verdi. Yəni, 15 milli xalq yaradılacaq və hər şey buna uyğun aparılacaq. Və bundan sonra repressiya siyasəsi də bunu izlədi və ondan sonra talış məktəbləri bağlandı və qadağan olundu dillərlə bağlı bütün rəsmi müəssisələr, kitablar. Proses burada başlayır. Və 50-ci ilə qədər müharibədən də sonra, hətta 2-ci dünya müharibəsindən sonra da 50-ci illərinə qədər bu proses çox repressiv tərzdə baş verirdi. Nəinki talışlara, digər xalqlarla da bağlı, amma talışlarla bağlı xüsusi siyasət var idi. Çünki biz sərhəd bölgəsində idi İranla və İrana marağı var idi Sovet Birliyinin və bu maraq dairəsində də talışlara güclü bir təzyiq yönləndirirdi. 50-ci ildən sonra biraz siyasət dəyişdi, Stalinin artıq siyasətdən getməsi və digər, daha doğrusu vəfatı və digər siyasətçilərin səsli gəlməsi mövqeyi biraz dəyişdi. Misal üçün, 50-ci ilin başlanıcında artıq talışları sıfır sayında göstərirdilər və necəsə möcüzə olub dırnaq arasında və 60-cı ildə təzdən biz görürük ki, yenidən talışları siyahıda almayı göstərirlər. Və Sovet siyasəti bir qədər yumuşaldı. 70-ci və 80-ci illərdən sonra isə tamamilə qəribə bir proses getdi. Çünki İranda İslam inqilabının genişlənməsindən sonra Sovet Birliyinin, KKB-nin daha doğrusu, marağı var idi ki, talışların yaşadığı zonada millətçilik artsın. Talış millətçiliyi artsın. Hətta bu mövzular belə var. Və əgər mən düşünürəm ki, Sovetlər Birliyi dağılmasaydı, hal-hazırda bu davam edəcəkdir. Çünki məqsəd bu idi ki, İrandan gələn dini təsirlər azaltsınlar. Amma Sovetlər Birliyi dağıldı 90-cı illərdə, perestroika dönəmindən sonra artıq mövzular bir qədər dəyişdi, şaxələndi. Və talışların çətin dönəmi onda başlayır, artıq müstəqillik dönəmində ən çətin dönəmlər. Çünki bu bir fürsət idi öz mövqeyini göstərmək üçün. Bu fürsətdən yararlana bilmədik. Öz səhvlərimiz də oldu, digər mövzularda da var. Yəni, coğrafi vəziyyətimiz, həmin dövrdəki siyasi məsələlər də bizə çox mane oldu. Amma çox sevindiricidir ki, artıq 2005-2006-cı ildən sonra bir qədər yüksəliş var, baxmayaraq ki, həmin dövrdə daha repressiv bir təzyiq oldu. Amma bir yüksəliş var və bunun nəticəsidir ki,
hökumət də repressiyanı daha çox artırır və burada həmçinin indi bir qədər mövzunu bir qədər şaxələndirəcəm. Heydər Əliyev və İlham Əliyevin siyasətində də ciddi fərqlər var. Yəni Heydər Əliyev bütün vasitələri, bütün siyasi belə deyim vasitələri, millətlər olsun, partiyalar olsun və digər şaxəli siyasi vasitələri özünə vasitə kimi gördü. Yəni bir dövlətçi insan idi, diktator olsa da bir dövlətçi insan idi və necə idarə edəcəyini bilirdi və buna bir necə deyim rəqib kimi baxmırdı. İlham Əliyevdə isə bir qədər necə deyim özgüvənsizlik var. Və bunun səbəbidir ki, o hər şeydən qorxur və hal-hazırda da Türkiyə ilə bağlı siyasətdə Türkiyənin nüfuzunun artmasına qarşı talışları belə deyim yaxşı mənada istifadə etməyə çalışdı. Hansı ki, mən bunu pis qarşılamıram. Amma bunu necə edəcəyini bilmədi. Çünki öz güvən problemi var. Bu ciddi olaraq ortaya çıxır hər bir məsələdə, xüsusən də talış məsələsində. Və bütün bu necə deyim hökumətin nə edəcəyini bilməməsi, necə davrana bilməməsi sonda bizə də çox necə deyim güclü bir repressiv təsir göstərir. Bu hətta alimlərin öldürülməsinə, cavan uşaqların 8-9 illik həbs olmasına gətirib çıxardır və ölkənin gələcəyi üçün yaxşı heç nə vəd etmir. Siz düşünmürsünüzmü ki, Stalinin dövrü ilə bu günlərim yaşanır? Məsəl üçün, az öncə dediniz kimi ki, Heydər Əliyevin dönəmində tam fərqli idi, İlham Əliyevin dönəmində özgüvənsizlik və bu özgüvənsizlik, belə anlayıram ki, həm də talışlara qarşı repressiya dalğası yaradır. Stalindən, məsəl üçün, İlham Əliyevin nə fərqi var, yəni diktatorda ikisi də? Əksində deyim, oxşatmalar çoxdur. Yəni, həm belə baxsaq, yəni Stalin amma daha böyük çaplı bir xadim olduğuna görə fərqlər açıq-aşkar böyüdü miqyas olaraq. Amma oxşatmalar, bənzətmələr çoxdur. Hətta hərdən mən elə düşünürəm ki, İlham Əliyev sadəcə bu metodları götürüb oradan. Misal üçün, 2-ci Dünya müharibəsində işlənilən mövzular, propaganda, digər mövzular yenilənmiş şəkildə Qarabağ müharibəsində görünür. Yəni, burada düzdür, yeni texnologiyalar, yeni siyasi bilimlərlə bağlı bəzi fərqlər var. Amma eyni metodlardan istifadə edilir. Və səhv də buradadır. Ən böyük səhv də buradadır. Yəni, bir dövlətin marağı ola bilər, bir dövlətin gücü ola bilər. Amma bu maraq və gücü balanslaşdırmaq lazımdır. Sən öz içində daha bir düşmən yaratmamalısan. Ermənilərlə bağlı açıq danışmaq lazımdır. Buna görə bilirəm ki, mən tənqid də eləyəcəklər, söyən də olacaq, amma ermənilərlə bağlı bizim ciddi səhvlərimiz olub. Azərbaycanla söhbət gedir. Həm millət olaraq, həm hökumət olaraq. Yəni, nə qədər desək də bu söhbətin köklərində bizim güclü səhvimiz olub. Çünki biz əgər istəyiriksə bir insan, bir millət bizim içimizdə yaşasın, biz onlara o azadlıqları verməliyik. Əgər bunlar razı deyiliksə, artıq digər millətlər də talışlar olsun, ləzgilər olsun, bundan dırnaq arasında dərs çıxaracaq. Birlikdə olmaq istəməyəcəklər. Bu insan hissidir, bu insanın özünü qoruma hissidir və bunu başa düşmək lazımdır və bunun üzərinə bu cür getmək olmaz. Əgər hökumət istəyirsə ki, Qarabağ problemi, yəni indi yox, müvəqqəti yox, bəlkə də bugün İki bayraqlar yer edəcək, ora mina atacaq, nə bilim, mina qoyacaq, raket atacaq, əsker yer edəcək, alacaq, amma bu problemin həlli deyil. O zaman bu problemin gerdələnməsidir. Bunun həlli keçir siyasətdən və bunu düzəltmək lazımdır. Güc vacibdir, amma hər şey həll eləmir. Bəli, sizin sözünüzdən belə çıxdı ki, İlham Əliyev Stalin ayaqqabısını geyinə bilər, amma onun kimi yeriyə bilməz, bəli. Həqiqətən də, məsəl üçün, bu günlərimlə az önə toxunduğunuz kimi, mən düşünürəm ki, Azərbaycan gəncliyi artıq gerçəkliyi qəbul etməlidir. Azərbaycanda Əliyevlər bu son 30 ildə populizmli yaydılar, başa düşürsünüz. Məsəl üçün, düşmənçilik mövqeyini təbliğ etdilər hər zaman məktəblərdə. Adə, məsəl üçün, birinci sinifdən başlayın, 11-ci sinifə qədər hər bir kitabda görə bilərsiniz ki,
düşmənimizlə söhbəti, qonşuluq münasibətlərinin normallaşdırılması üçün, qonşuluq münasibətlərinə sülhü, belə deyək də, barışığı gətirmək haqqında heç kəs təsir vermədilər. Heç kəslə danışığa getmədilər. 30 illik məsəl üçün İlham Əliyevin, daha doğrusu Əliyevlərin bu Qarabağla bağlı danışığına baxsaq, görə bilər ki, Heydər Əliyev zamanında hətta keçmiş Ermənistan rəhbərliklərinin bərabər viski içirdi. İlham Əliyev tədbirlərə deyirdilər, gülürdülər. Putin, Sarkisyan, İlham Əliyevin el şəkilləri var ki, əllərində martini içirlər. Yəni, çox belə mədəni şəkildə öz siyasətlərini aparıblar. Amma bu münaqişənin həll olmasına ötəri heç bir addım atmayıblar. İstər Ermənistan tərəfi, istər Azərbaycan tərəfi, tək mən Azərbaycan tərəfini burada suçlamaq istəyirəm. Hər iki tərəfdə problem olub və hər iki tərəf üçün də maraqlı olub ki, iki xalqın davası həmişə gündəmdə qalsın. Təbii ki, bəlkə də nə bunu Azərbaycan istəyib, nə də Ermənistan, amma Rusiya üçün bu sərfəlidir ki, Qafqazda hər zaman, məsəl üçün, iki ölkə arasında bir qırğın geçsin. Və siz dediyiniz ki, məsəl üçün sabahların deyən bugün üçün məsəl Azərbaycan təxribat törətməkdə deyil, mən bunu açıq şəkildə demək istəyirəm. Çünki 10 noyabrda imzalanan o sənəddən sonra İlham Əliyev demişdi ki, Dağlıq Qarabağda münaqişə bitib, amma biz münaqişənin yenidən alovlanmasını görürük və Azərbaycan tərəfi alovlandırır münaqişəni. Ola bilsin ki, az öncə dediyim kimi ruslar istəyirlər ki, münaqişə alovlansın. İnsanların başı bəşdə Ukraynadan qarşısın Azərbaycan, Ermənistan məsələlərinə. Belə bir şey olar, mənim düşüncəm budur, təbii ki, sizin düşüncəniz fərqli ola bilər. Sözümün canındadır ki, yəni Azərbaycan hakimiyyəti indi qədərlə normal bir masaya oturub, Dağlıq Qarabağ münaqişəsinin həlli üçün heç bir addım atmayıb. Və düşünmürəm ki, indiki hakimiyyətinə də gələcək, demirəm ki, iqtidar, gələcəkdə müxalifət belə gəlsə, onlar da dava istəyirlər, onlar da qan istəyirlər. Başa düşürsünüz. Yəni, insanları artıq elə formalaşdırıblar ki, populizm, insanlar deyilər ki, müharibə, qan tökülsün, qonşuluq münasibətləri vəfşi olmasın, bizə barışıq lazım deyil, ermənidən bizə dost olmayıb, heç zamanda olmayacaq. Bu fikirdədirlər, başa düşürsünüz. Yəni, bizə illər lazımdır, düşünmürsünüz mü ki, yəni illər lazımdır. Yəni, belə bir düşüncədə neyin edəcəklər? Ermənilərin hamısını qırıb bizə soyqurum milləti mi eləyəcəklər? Yəni, bunun nəticəsini biz gördük Kosovada, hansı nəticələri oldu serblərin müsəlmanlar üzərində, yəni müsəlmanları qırması hansı problemə səbəb oldu? Kosovanı ayırdılar, ayrıca Respublika elan etdilər. Yəni, bunu başa düşmək lazımdır ki, hazırda dünyanın, yəni necə deyim, bəzi reallıqları ola bilsin ki, dəyişsin Rusiya-Ukrayna müharibəsi ilə bağlı, amma hələ də bir çox reallıqlar yerində qalacaq. Güc məsələləri, çünki Azərbaycanda deyil, Azərbaycan süper güc deyil. Və bunun cəzası çox ağır ola bilər. Yəni, necə deyim, ermənilərin hamısını qırmaq və yaxud da onları qovmaq, bu cür fikirlər nəinki insanlığı qoyaq qırağa, siyasi nöqtəyi nəzərdən çox səhvdir, təhlükəlidir həm ölkənin özü üçün, həm region üçün. Bunları ağıldan silmək lazımdır. O ki, qaldı hazırda Qarabağdakı proseslər, bunu başa düşmək çox çətindir. Hal-hazırda, yəni, Rusiya-Ukrayna müharibəsindən sonra kim nə etmək istəyir, başa düşmək çox çətindir. Hal-hazırda Serbiyada məsələ qızışıb, Azərbaycanda məsələ qızışıb Dağlı Qarabağla bağlı və Yaponiyanın artıq Rusiyaya təzyiqi var Kuril adaları ilə bağlı, bəzi mediada mövzular gedir bundan bağlı və bunu tam kim qızışdırır, hansı super gözə bağlıdır, bunu demək çətindir. Amma Azərbaycan tərəfin başlatdığı açıq görünür, çünki burada yəni Ermənistan tərəfinin bir mənə olan marağı yoxdur. Amma yenə deyirəm, ola bilər, buna tam inanmıram, amma ola bilər güc yolu ilə nələr sərlətsinlər, amma bu problemin həlli yolu deyil. Problemin həlli yolu siyasidir, məntiqlidir, məntiqlə bağlıdır, xalqla danışmaq lazımdır, onlara güvən vermək lazımdır. Bugün, misal üçün, Gürcüstanda Şvarnadze dönəmində çox millətçi bir hərəkətlər var idi. Yəni, bu və nəticəsi bu oldu ki, Gürcüstan bəzi torpaqlarını itirdi öz səhvləri üzvatından. Amma bundan sonra Batumiyə yatırımlar, Azərlara qarşı münasibət, oradakı Azərbaycanlara münasibət çox ciddi səviyyədə dəyişdi. Hələ də problemlər var, amma çox böyük irəliləyiş var. Və artıq oranın vətəndaşı olduğunu hiss elədiyinə görə həmin insanlar hörmət edirlər hökumətə və öz ölkələri saymağa başlayırlar. Əgər Azərbaycan da bunu istəyirsə ki, ermənilər
bu hükümətə hörmət qoysun. Bunun səbəblərini və yaxud da necə deyim, həllini axtarmamalıdır ki, gedib silahla ancaq həll etməlidir. Silah ən axırıncı variantdır, ən axırıncı üsuldur bunu sən etməlisən. Bundan öncə nə edə bilərsən? Misal üçün, talışlardır, ləzgilərdir, digərlərdir, bunlara məktəblər açırsan, televiziya verirsən. Axı, yəni, burada hansı təhlükədən söhbət gedə bilər ki, talış edəndə bir televiziya olsun? Nə bilim, orada İlham Əliyev laf tərifləsinlər. Yəni, söhbət bundan getmir. Və yaxud da Azərbaycandan hansısa bir fakültə olsun. Rusiya çox böyük bir super gücdür və yaxud da Amerika böyük bir super gücdür. Və onların daxilində minlərlə belə bir necə deyim, nümunə var. Dağılıblar mı? Yəni, Azərbaycana nə olacaq? Heç nə olası deyil. Məsələn, Fransanın özündə də var, katalanlarla bağlı. Hətta onlar demək olar ki, hər il miting keçirdilər və deyirlər ki, katalanı yanı bizə verin. Biz buranın bir ayrı, belə deyək də, bir respublika düzəldək. Məsələn, belə, yəni, hər tərəfdə var. Düşünürəm ki, Azərbaycanda, məsələn, talışlara, metsələzcilərə azadlıq versə, siz dediyiniz kimi qazanar, itirməz. Azərbaycanın, ümumiyyətcə, başdan siyasət səhvdir. Mən düşüncəm buna ibarət. Hə, burada həm Azərbaycan, necə deyim, hazırki hökumətinin, yəni, neçə illərdə eyni hökumətdə sadəcə biraz fərqlilər var Heydər Əliyev və İlham Əliyevin dövründə. Bunların köklü səhvləri var, amma səhvlər həm də onu demək lazımdır ki, tək onlarda deyil. Yəni, burada gələk özümüzdəki səhvləri də axtaraq, həm talışların özündə də böyük səhvlər olub xadimlərində, həm də Azərbaycanın siyasi xadimlərində çox böyük səhvlər olub. Daha çox emosiyaya bağlanan səhvlər olub. Bu da onun nəticəsidir ki, hazırki vəziyyət yaşanır. Bu səhvlər daha çox qaynaq olaraq, məncə, Sovet dövründə siyasi təhsilin az olmasından qaynaqlanır. Belə düşünürdüm, amma son 30 ildə artıq müstəqil idi, elə deyilmi? Bu 30 ildə də bir şey dəyişmədi və artıq bilmirəm bunun səbəbini necə göstərək. Mən bunu bir primer çəkmək istəyirəm məsələyədən. 100 il bundan qabaq da Azərbaycan eyni gündə idi. Deyir, millət necə tarazı olur olsun, nə işin var? Düşmənlərə möhtac olur olsun, nə işin var? Yəni, Sabir 100 il bundan qabaq da Azərbaycanı, yəni bugünkü Azərbaycanı təsəvvür etmişdi. 100 il bundan qabaq da Azərbaycan bu durumda olub indi də. Yəni, 30 ildə bizə müstəqillik və yaxud da müstəqillikdən sonraki illər, yəni, bizi elə bir ki, bu yaşayışa adaptasiya ediblər, yəni bu yaşayışa bizi məcburən alışdırıblar. Əgələm, insanlar evdə acıdırlarsa, çıxıb acının haqlarını tələb etmirlərsə, düşünmürəm ki, öz övladlarının, məsələn, Dağlıq Qarabağda hər hansısa boş bir savaşda ölməsinə etiraz edəcəklər. Başa düşürsən, mən yəni düşüncəm bundan ibarət. Yəni, səhvdir, insanların düşüncəsi səhvdir Azərbaycanda. Yaşamımız səhvdir. Düşüncənin səhvliyindən daha çox alternativ düşüncə kəsadlığı var. Yəni, insanların fərqli düşünmə problemi var, fərqli düşünənlərin təkilənməsi problemi var və yaxud da şüarçılıq var. Yəni, səni, necə deyim, misal üçün, mən bugün deyirəm ki, talışlara məktəb falan lazımdır. İnləyənə kimi heç kimi görməmişəm ki, səbəbini sorsun ki, niyə? Amma dərhal, yəni ön yargı gəlir. Separatçı, Rusiya işləyən, Amerika işləyən, nə bilim, falan. Heç kim soruşmur, niyə? Yəni, bunun səbəbini soruşan yoxdur. İnsanlar maraqlı deyil. İnsanlar düşünmək istəmir. Artıq belə bir şey yaradıblar ki, kimsə dedisə bunu, bunun fərqli düşüncəsi ola bilməz. Bu, ya Erməniyə işləyir, ya falan yerə işləyir, bilmirəm, daha o qədər yer deyiblər ki. Bunun səbəblərini heç kim araşdırmaq istəmir. Səbəblər də buradan yaranır, artıq problemlər buradan gəlir. Yəni, və cəmiyyətin də həm bizim siyasi institutların, onlara institut deməyə də dilim gəlmir, siyasi çevrələrin böyük, çox böyük səhvləri var bunlarla bağlı və siyasi olaraq dəyişməlidirlər. Dəyişməsələr bunlar üçün də təhlükəlidir, bizim üçün də bunu başa düşmək lazımdır. Yəni, burada həm nəinki tək talışlar, onlar da çox böyük şeylər etirəcəklər. Azərbaycan olaraq, region olaraq çox böyük şeylər etirəcəyib. Yəni, biz bu regionun, Qafqaz regionunun lokomotivi ola biləcək ölkəyik. Həm mövqeyimizdən dolayı, nüfuzumuzdan dolayı, həm siyasi, əskəri güc baxımından, ordu gücü baxımından. Sadəcə bir axsaqlıq var, düşüncə problemi. Və
Və bunu həll etmək lazımdır. Bunun haqqında düşünmək lazımdır. Misal üçün, mən özüm bir fərd olaraq talışlar arasında daha çox, necə deyim, diyalog qura biləcəyim onlardır. Çünki Azərbaycandakı normal insanlarla, sən sadə insanlarla diyalog bəlkə də qura bilirsən bu mövzularda, amma siyasi çevrədəki, nəinki siyasi çevrədəki, hətta GHT sektorunda, çox qəribə bir şey var, GHT sektorundakı insanlarla belə bu müzakirələri qura bilmirsən. Çox çətindir və manipulyasiya olunur. Və mən, misal üçün, öz talışlar olaraq deyə bilərəm ki, bizim səhvimiz nədə olub? Azərbaycan ölkəsi ölkə olaraq adından tutmuş tarixinə qədər, mədəniyyətinə qədər, pişirdiyi yeməklərə qədər İran mədəniyyətidir. Söhbət, yəni çevirəcəklər Fars falan beş mikan, söhbət indiki İran Respublikasından getmir və yaxud da Şiyə din ideologiyasından getmir, burada və yaxud da Fars millətçiliyindən getmir, söhbət İran mədəniyyətindən gedir. Və Azərbaycan Novruz bayramı ən yaxşı keçirilən bayramlardan biridir. Azərbaycan sözü İrandan gəlmə sözdür, bura aid edilib. Və bizim sözlər, dilimizdə çoxlu İran sözləri var. Bir sözlə, bu mədəniyyətin bizə çox güclü təsiri var. Və talışlar da bu mədəniyyətin bir parçasıdır, İran mədəniyyətinin. Və bizim səhvimiz, misal üçün talışlar o səhvimiz onda olub ki, hökumətin qoyduğu propagandaya, yəni bizi necə etmək istəyibsə, separatçı göstərsin, filan göstərsin, ona tərs getmişik və onların istədiyini eləməyə çalışmışıq. Bu da siyasi biliklərin az olmasından irəli gəlir. Əslində, Azərbaycana ən çox iddia edə biləcək bütün ölkə olaraq xalq bizi talışdırıq. Burada bizə yad heç bir şey yoxdur. Hər şey bizə yaxındır. İkinci məsələ budur ki, Azərbaycanlar üçün niyə talışlar sərf edir ki, daha çox siyasətdə təmsil olunsun? Bunu bugün İlham Əliyevin qorxularından da görürük. İlham Əliyevin bəlkə də bu bizim mediada müzakirə olunur. Bayağı da bunun üstünə biraz dəydi. Türkiyə ilə bağlı çox böyük qorxular var. Çünki 2-ci Qarabağ müharibəsindən sonra Türkiyənin artan nüfuzu var Azərbaycanda və Əliyev görür ki, artıq bu ideoloji bir baskı var. Hökumətin özü də ideologiyası yoxdur. Yəni və xaricdən bir ideologiya gəlir. Türkiyədən eyni dildə danışırıq, 70 milyon dolar, biz 10 milyonuq, güclü televiziya təsiri var, media təsiri var, kitabların təsiri var, ideoloji təsirlər var, həm dini, həm millətçi, böyük bir qorxudur. Necə ki, Rusiya, Ukrayna üçün böyük bir təhlükədir, nəyə görə? Din, dil yaxındır, düzdürmü? Böyük bir təsir var, çoxluqdurlar, 200 milyondan çoxdur Ruslar və Ukraynalılar 40 milyondur. Yəni, bugün Rusiya-Ukrayna üçün nədirsə, Türkiyə-Azərbaycan üçün budur. Bizim təhlükəsizliyimiz üçün ən böyük təhlükə bu dəqiqə Türkiyədir. Və bunun qarşısını necə almaq olar? Demirəm, düşmən olmalıyıq, oran əbdim, bütün əlaqələr kəsimi yox. Yəni, Türkiyədə bir gücdür, balanslaşdırmaq lazımdır, əlaqə qurmaq lazımdır. Sadəcə olaraq, ölkənin içində alternativ ideologiyaları hakimiyyətə gətirmək lazımdır, parlamentə gətirmək lazımdır. Və bunlardan ən güclüsü də talışlardır. Talışlarla bağlı məsələlərdir. Və bunu Azərbaycan üçün də çox sərf edir. İlham Əliyev bunu başa düşmüşdü müharibə dövründə də talışların daha çox təbliğ olunması heç də Ermənistan tərəfindən gələn təsirindən deyildi. Yəni, çox deyirdi ki, ermənilər talışlara qarşı jest edir, hökumət də bunu edir. Yox, onunla bağlı deyildi. Bu, daha çox Türkiyənin təsirinin azaldılmasına yönəlmişdir. Sadəcə, Əliyev bunu necə idarə edəcəyini başa düşmüş. Edə bilmir. Artıq çünki bu insan həmin dönəmdə Fəxrəddin Abbaszadəni öldürdürdü, hansı ki alimdir, Bakı Dövlət Universitetində işləmişdi və bildiyim qədərlə Azərbaycana loyal olub uzun müddət. Və daha sonra ayrı seçkiliyi gördükdən sonra ayrılıb. Yəni, bu cür səhvlər həm hökumətdə var, həm də bizdə var. Amma daha çox başlanğıc hökumətdəndir. Hökumətdə heç bir jest, heç bir, necə deyim, respekt. Güzəş respekt yoxdur ki, güvəm yaransın.
Əlbəttə ki, bu gün mən bəzi tanış cavanları görürəm ki, xaricdə artıq Azərbaycanın siyasətinin onlara qarşı düşmənçilik olduğunu və bəzilərində radikal fikirlərə gətirib çıxartdığını görürəm və onlarda da mən günahlandıra bilmirəm. Sən necə, heç nə deyə bilməzsən onlara. Yəni, ölkədə hər şey yaxşı olsa, deyə bilərsən ki, nəyə görə belə düşünürsən, amma ölkədəki vəziyyəti görürsən, ya əvvəl nə baş verib, indi nə baş verib, heç nə dəyişmib, daha da pis olub, bir alimi öldürürlər, bir bayrağı qaldırmağa görə uşağı 8-9 il 9 il həbs edirlər. 8 il idi, 9 ilə qaldırdılar, hətta 7 il idi, 9 ilə qaldırdılar. Həbs edirlər və elə bilirlər ki, bundan hər şey itəcək. Olmur bu. İnsanların sən fikrini bloklaya bilməzsən, insanların nə düşündüyünü bloklaya bilməzsən. İnsan fiziki olaraq artıq bir eyləmə girişirsə, hə, onu qadağan edərsən. Misal üçün, bir insan düşünə bilər ki, mənim qabağımdakı insan gedib ölməlidir. Bu insan yaşamağa layiqdir, tutam ki. Amma bunu düşüncə olaraq etməsi yaxşı olmasa da normaldır, insan düşüncəsidir. Amma artıq bunu etməyə çalışırsa, hə, bax, burada artıq problem var. Sən bunun qabağını almalısın. Amma sən gedib insanların düşünməsini əngəlləməyə çalışacaqsansa, bu daha çox problemlər gətirib çıxardacaq. Çünki həmin insanlar artıq bir bayraq qaldırmaqla özünü sübut etmiş sayırdısa, artıq bunu edə bilməyəndə özünü təhqir olmuş sayacaq və bunu daha gizli qisas almağa çalışacaq. Daha radikal, qisasçı, ətrafındakı cəmiyyətə nifrət duyaraq etməyə çalışacaq. Sizə bu mu lazımdır? Yəni, Azərbaycan hükumətinə bu mu lazımdır? Nəyə görə insanları radikallaşdırırlar? Yəni, insan düşüncəsini bu cür qadağan etmək çox bərbad bir nəticələrə gətirib çıxarda bilər. Hökumətin özü üçün də böyük təhlükələr törədir. Azərbaycanın bir dövlət olaraq böyük təhlükələr törədir. Ən əsas da insan rifahı üçün, ətrafımızdakı insanların rifahı üçün, ölkədəki insanların rifahı üçün güclü təhlükələr yaradır. Ölkədə ikinci, belə deyim, Qarabağ problemini alovlandırırlar hal-hazırda. Siz danışırsınız, mən bir filmdən bir episod yadıma düşdü, V Vendetta filmindən çox çıxmaq bəşdə izləmişsiniz. Deyir, o fikrədir, kurşun işləməz. İndi Azərbaycan hakimiyyətdə başa düşmür ki, yəni kimsə fikrinin məsələ üçün də düşüncəsinin qarşısını bu formada almaq, yəni gətirib ağır nəticələrə çıxardacaq. Yəni düşünürüm ki, Azərbaycan hakimiyyəti bu videoları izləyəcəklər mütləq, çünki Fəxrəddin bəylə mən video hazırlayandan sonra Azərbaycan hakimiyyəti mənə qarşı söhüş kampaniyası filan, bəs məkan. Yəni, buradan bilmək istəyirəm ki, mənasızdır. Məsəl üçün, şantaj kampaniyası, mənim uşağımla şəkilini paylaşırlar, söhüş yazırlar. Yəni, mənasızdır mənim üçün. Söhüşsün, söhüyün. Mən də deyirəm, azadlıqda söhə bilərsiniz, problem yoxdur. Mən də sizi söhürəm, məsəl üçün, yeri gələndə. Talışlardan düşünürəm ki, bu mövzu yetərlidir və Amerikada yaşayırsınız, bir gəncsiniz. Və Azərbaycan xalqı Azərbaycan xalqının belə bir düşüncəsi var ki, istərəm ki, bu sualıma cavab verəsiniz, zəhmət olmasa. Rusiya, Amerika Rusiyanı məğlub edəndən sonra İlham Əliyevdə devrəcəklər, aparacaqlar və Azərbaycan demokratiya gələcək. Ağ adlı məsəl üçün Amerika gələcək, Azərbaycanları xilas edəcək. Necə düşünürsünüz? Yəni, Amerikada yaşayan bir gənc olaraq. Yəni, Joe Biden ağatın üstünə minib gəlib Azərbaycana xilas edəcək ki, siz yaxşı yaşamalısınız konkret. Yəni, Azərbaycanlar artıq mitingə çıxmağa, öz haqlarını istəməyə, düşüncələri nələrsə formalaşdırmaq ehtiyac yoxdur. Joe Biden ağatın nə gələcək? Pulsuz pendir deyir, tələdə olur. Heç kim heç nəyə pulsuz və yaxud da əvəzsiz eləmir. Bu, indiki dünya reallığında daha aşikardır. Bunun mən demirəm, yəni heç nə də gözləmək olmaz. Gözləmək lazımdır, amma birinci hərəkət etmək lazımdır, nələrsə etmək lazımdır. Bu daha çox yenə də Sovet dövründən qalma düşüncə tərzidir ki, hakimiyyət eləsin, məsuliyyəti yıxırlar. Yəni kimsə gəlsin eləsin, biz qarışa bilmərik buna. İnsanlar da indi də buna şey adırlar da, mən siyasətə qarışmıram, belə bir şey var. sanki günah işdir, mafiya işdir falandır, yəni qanunsuzdur. İnsan siyasətə qarışa bilməz. Heç kim heç nəyə əvəzsiz etməyəcək. Bu, əsas da siyasi institutların oturması üçün, oturuşması üçün, cəmiyyətin oturuşması üçün. Bu vacibdir. Yəni, demirəm, yəni çox radikal bir tərzdə nələrsə olmalıdır. Yəni, insanlar nəyisə radikal tərzdə etməlidir. Amma
tədricən hər öz sahəsində ilə nəyisə etməyə etsə, bu kifayət edir. Yəni, vacib deyil ki, insanlar, vacib deyil ki, insanlar çıxsın, əlində miting, polisi döysün, qoysun o yana. Yox, elə deyil. Yəni, sən müəllimsən, misal üçün, get məktəbdə insanlara, uşaqlara bir-birinə respekt öyrət. Heç kim sənə heç nədəsi deyil. Sən hüquqşünassan, işini bacardığın qədər, indi Azərbaycanda şiddətlər başlayır, bacardığın qədər yaxşı görməyə çalış, insanları müdafiə etməyə çalış, bilgiləndirməyə çalış. Yəni, söhbət hansısa radikal hərəkətlərdən də getmir. Əslində, bir şey də demək lazımdır, bunu üstündən keçmək olmaz ki, misal üçün, Əliyevin daxillə bağlı, Azərbaycanla bağlı, Azərbaycan daxilində siyasətin nə qədər pis olsa da, xarici təhlükələrlə bağlı çox yaxşı bir siyasəti var. Və belə deyim, yeganə onun üstün tərəfi odur ki, Azərbaycanı xarici təhlükələrdən qoruya bilib. Bunu danmaq olmaz. Amma daxili siyasətlə bağlı çox kobud səhvlər edir, yəni çox ağır məsələlər var və bunu cəmiyyət ancaq düzəldə bilər. Cəmiyyət özündə bir güc hiss eləməlidir, bir, necə deyim, işıq görməlidir bunda. Başqa cür bunun həlli yoxdur. Siz özünüz eləməsiniz, heç kim sizin üçün heç nə eləyən deyil. Məsələn, xarici siyasət deyəndə siz burada məsəl üçün Əliyev hər dəfəsində fikirlərini bildirəndə 2018-ci deyadıma gəlir, deyədi ki, məni xaricdən devirmək istəyən insanlar var və bunu bloggerlərin əlinə edirlər. 2018-ci çıxışım mən sizi xatırladıram. Sizcə bu bloggerlər də yəni, xarici belə deyə, təhlükə kimi görürlər görməsinə? Necədir, bunların qarşısını ala bilirlər mi? Yox, bu tamam ayrı mövzudur, yəni ki, bloggerləri xarici təhlükə kimi görür, gülməli bir şeydir, yəni. Yox, dedin deyirəm, 2018-ci ilə çıxdı, dedi ki, xaricdə... Gülməlidir, mən də onu deyirəm ki, onun dediyi gülməlidir, yəni dediyi gülməlidir. Yəni, bir siyasətçi bunu deməməlidir, xüsusən də ölkə başında olan bir siyasətçi bunu deməməlidir. Yəni, blogger səni devirə biləcək gücdədirsə, sən onda nə gücün var, nə siyasi gücün var. Amma həqiqətən də həm Rusiyadan, həm Türkiyədən, həm İrandan real təhlükələr olur. Yəni, bunu danmaq olmaz. Və bunun qabağının almasında çox yaxşı nəticələri var. Balanslaşdırma siyasətidir, digər məsələlər də tez-tez başımızı da xarab edirlər, üzr istəyirəm. Amma bəzi haqları var bu məsələdə, danmaq olmaz. Amma daxili məsələlərdə çox köklü səhvlər var və bu gələcəyə necə deyim, gələcək üçün minalar bastırırlar və bu çox təhlükəlidir. Uçuma parlarlar bir sözlə Azərbaycanın. Bəli. Rahim bəy, təşəkkür edirəm bugünkü müsahibə üçün, bizə qoşulduğunuz üçün. Dirəm ki, gələcəkdə də yeni suallarımız yaranarsa, sizinlə formada efirlər edərik. Amerikada yaşayan bir gənc olaraq, tanış olaraq, Azərbaycanlı olaraq bu məsələlərə fikirlərinizi bildirərsiniz. Çox sağ olun. Çox sağ olun dəvət etdiyiniz üçün mən də təşəkkür edirəm və ümidvaram ki, bu digər bloggerlər olsun, media qurumları olsun, onlar üçün də bir nümunə olar ki, onlar da bu mövzulara yer verməlidirlər. Ən azından, yəni tək bizim üçün yox, öz gələcəkləri üçün. Təşəkkür edirəm bir daha dəvət etdiyiniz üçün. Demokratik olmaq lazımdır, hər kəs açıq olmaq lazımdır, hər kəsin fikrini yayımlamaq lazımdır. Çox sağ olun, minnətdaram. Təşəkkürlər.